Hər kəsə salam, Öznet kanalına xoş gəlmisiniz. Bugünkü videoda bir suyu necə onlayn sifariş eləmək olarsa o barədə danışacağıq. Mən bundan öncə telefon vasitəsilə sifariş elədirdim, yəni zəng edərək. Daha sonra istədim ki, bəs bunu onlayn eləyim və başladım axtarmağa ki, hansı, hansı şirkət bunu onlayn olaraq eləyir. Qarşıma epək su çıxdı. Fikirləyirəm ki, videonun altında mənbəlik şəkillə linki gədirəcəyəm ki, siz də keçid ala biləsiniz o ona görə də istədim sizinlə də bu məlumatı paylaşım. Deməli, epexu.az səhifəsinə daxil olunduqdan sonra ekranın sağ küncüdə birbaşa sifariş var, amma bundan əlavə qeydiyyatdan da keçmək olar. Yəni əgər siz müəmmədi olaraq sifariş eləyəcəksinizsə, qeydiyyatdan keçə bilərsiniz və daha sonra sifariş elə bilərsiniz. Gəlin ilk öncə birbaşa sifarişə baxaq. Bura keçid alırıq. Əgər məsəl üçün siz 19 litrlik su sifariş eləmək istəyirsinizsə, dərhal onu səbətə əlavə edib seçə bilərsiniz. Burada digər sular da var ə onlarda baxa bilərsiniz. Yəni şollar da mövcuddur və digərləri. Mən misal üçün seçəcəm. İpək 19 litrə səbətə əlavə et. Səbətə əlavə etdəndən sonra keçirsiz səbətə. Yəni digərlərini də əlavə edə bilərsiniz, amma əlavə eləməsə keçirsiz səbətə. Səbətə keçəndən sonra sifarişi yekunlaşdırmaq düyməsini seçirik burada həmçinin promokod da əlavə etmək mümkündür. Əgər sizdə promokod mövcuddur. Daha sonra isə burada şəxsi məlumatlar doldurulmalıdır. Ad, soyad, daha sonra e-mail ünvanı, mobil nömrə, çatdırılma müddətini seçirsiniz. Ondan sonra ünvanı seçirsiniz və mənim xoşma gələn məqam odur ki, burada xəritə üzrə də göstədir növlər. Yəni siz xəritəni seçirsiniz ki, bəs mən burada qalıram, zəhmət olmasa bunu bura çatdırın. Görürsüz. Çox rahatdır əslində. Çünki çox olur ki, bəs zəng gəlirlər, harada, necə gedim və bu kimi. Amma burada əgər elbetde ki, xəritəni geyd edirsə, dəqiq olur kreativ öcə gələcələr. Mən ümumiyyətlə onun demək istəyirəm ki, müştəri olaraq hər yəni, istifadə edən zaman saytın özü intuitiv olaraq çox yaxşı ə, bir müştəri təcrübəsi verir. Yəni daxil olsan hər şey aydındır ki, hara klikləmək lazımdır, nəyi açmaq lazımdır və bu kimi. Daha sonra ödəniş növünü seçirsiniz, nağd yoxsa kart vasitəsi ilə və daha sonra sifarişi yekunlaşdıraraq ə, ödəniş ə, sifarişi yekunlaşdıraraq ödənişə keçirsiniz. Əgər daimi sifariş eləmək istəyirsə, həftə günlərini seçirsiniz. Və ə, burada yazır ki, yəni bu günlərində mən sifariş eləyəcəm. Yəni daimi sifariş eləmək mən başa düşdüyüm qədər burdan da mümkündür. Ha, burada isə deməli dəstək var. Siz dəstəyə də müraciət edə bilərsiniz. Ondan başqa sizin şəxsi profiliniz var, əgər siz qeydiyyatdan keçmisinizsə. Əgər sizə maraqlı olsa qeydiyyatdan keçmə qaydasında kommentlərdə qeyd edəyini birlikdə baxaq. Qeydiyyatdan necə keçmək lazımdır? Çünki mən sadəcə olaraq ilkin daxil olduğumdur. Yəni daxil oldum, baxdım ki, necə istifadə olunur ə daha sonra isə menyuya bir də keçəyik. Baxaq, burada məhsullar var. İcmli su, digər sular, aksessuarlar, xidmətlər və bu kimi. Mən çox ki, mən ki onlayn sifariş eləyəcəm. Həqiqətən də bundan öncə düşünmürdüm o barədə. Hər dəfə telefon götürüb zəng edirdim. Amma əslində onlayn sifariş eləmək rahatdı. Mənim fikrimcə, həmçinin o kart məsələsi də mənim xoşuma gəldi. Bu qədər. Umid edirəm ki, məlumat üçün faydalı oldu. Kanalımıza abunə olmağı unutmayın və özünüzə yaxşı baxın. Növbəti videolarda görüşməyəmən diləm.